Əcnəblər və vətəndaşlığı olmayan şəxslər Azərbaycan ərazisində daimi yaşamaq üçün 200 min manatlıq daşınmaz əmlakə və ya banklarda ən azı 200 min manat depozitə sahib olmalıdır. Bu, Miqrasiya Məcəlləsində dəyişiklik edilməsi haqqında qanun layihəsində əksini tapıb. Belə ki, bu şəxslərin Azərbaycanda daimi yaşaması üçün müvafiq tələblər 2 dəfə artırılır. Daimi yaşamaq üçün icazəsi olan şəxslərin siyahısı müvafiq icra hökuməti orqanı tərəfindən 3 iş günü müddətində aidiyyatı banka göndərilir. Həmin siyahıda göstərilmiş şəxslərin müddətdə əmanətinin məbləği azaldılaraq 200 min manatdan aşağı düşdükdə və ya əmanət müqaviləsinə xitam verildikdə bank bu barədə müvafiq icra hökuməti orqanına 3 iş günü müddətində məlumatı təqdim etməlidir. Qeyd edək ki, həmin məbləğlər müvəqqəti yaşamaq icazəsinin alınması üçün 100 min manat məbləğində məqbul hesab edilir.